Bakı şəhəri Qaradağ rayonu Lükbatan dairəsində sərnişin avtobusunda yanğın baş verib. Yanğın 164 saylı marşrut xətti ilə hərəkət edən Daiwa markalı sərnişin avtobusunda qeydə alınıb. Hadisə nəticəsində xəsarət alan olmasa da, avtobusun salon hissəsi qismən və arxa sol təkərləri yanıb. İctimai nəqliyyatdan istifadə edən hər bir vətəndaş demək olar ki, hər gün yolda qalmış avtobusları ya da yanan avtobusların şahidi olur. Bəs bu fakt nədən qaynaqlanır? Bugünkü gün avtobusların 70-80% istismara yararsızdır Bakı şəhərində. Çünki neçəncidə ən azından 6-7 ildir ki, həmin avtobuslar hər gün dayanmadan 300-500 kilometrindən məsafələr qət edirlər. Ən azından diqqət eləməlidir. Əgər yolda qaynatması varsa saxlamalıdır. Qaraja müraciət eləməlidir, hansı ki onları etmirlər. Avtobuslara da hətta müdaxilələr edirlər. Baxırsan ki, əyləc işıqları 2 dənə deyil, 6 dənə işıq yanır. Hansı ki, zavod tərəfindən həmin məftillərin, naqillərin yükü 2 dənə lampa üçündür. 21 wattlıq lampa üçündürsə 2 dənəsi eləyir 42 watt. Bunları 100 watt yüklüyürlər. Bu da naqillərin də ki, sərnişinlərin ayaq altından getdiyinə görə qızmalar baş verir və bundan bağlı da yanmalar baş verir. Həmin qiymətdə, həmin puldur, amma ki, baxışla narahatçılıq olur. Mən istəyirəm köhnə avtobusu təzələrin əvəz olunsun. Belə deyim də, həm kondisioner yoxdur, həm daha köhnədir. İnsan sıxılır içəridə, rahat yol gedə bilmirdi istədiyi yerə. İstəyirəm ki, hamısı təzə olsun. Ümumiyyətlə, komfort baxımından, rahatlıq baxımından. Gördüyünüz kimi, məndən arxada Azərbaycan Yerüstü Nəqliyyat Agentliyinə məxsus depo yerləşir. Burada 500-ə yaxın ölkəyə yeni gətirilən avtobuslar mövcuddur. Hansı ki, bu avtobuslar hələ xəttə buraxılmayıb. Bəs bunun fonunda bugün istismar müddətini başa vurmuş avtobusların xəttə çıxarılması nə dərəcə doğrudur? Maraqlıdır, görəsən, adiyyatı qurumlar bu haqda nə düşünür? Mövcud vəziyyətlə bağlı Azərbaycan Yerüstü Nəqliyyat Agentliyinə sorğu ünvanladıq. Qurumdan bildirildi ki, son bir ildə yalnız Bakı şəhərində 200-dən çox avtobusun istismara verilməsi təmin edilib. Həmçinin bu il ərzində daha 200 avtobusun təmir olunaraq istismara qaytarılması, eləcə də 160 yeni elektrik avtobusunun da alınaraq Bakı şəhərinə gətirilməsi və sərnişinlərin xidmətinə verilməsi planlaşdırılır. Sualımıza tam cavab ola bilməsək də, ümid edirik ki, bu məsələdə tezliklə həllini tapacaq. Nəzrin Müşfiq qızı, Vüsal Bayramov, APA TV.